tam katiyetle deyə bilərik ki, Azərbaycanın milli televiziyası Azərbaycan xalqının milli sərvətidir. Və Azərbaycan televiziyasının həyat yolu Azərbaycan xalqının tarixinin böyük bir hissəsidir, ayrılmaz bir hissəsidir. Televiziyamız tariximizin səhifələrini əyanı surətdə təbliğ edərək hər bir vətəndaşa onun keçmişini, tarixini, millətinin aqibətini daha da yaxından bilməyə kömək edibdir. Televiziya Azərbaycanın müstəqilliyinin möhkəmlənməsi, inkişaf etməsi üçün xidmətlər göstərir və onun bu sahədə böyük imkanları var. Azərbaycan televiziyası böyük nailiyyətlər əldə edibdir. Ancaq Azərbaycan televiziyasının böyük gələcəyi irəlidədir. Biz Azərbaycan Milli Televiziyasının əldə etdiyi nailiyyətlərlə fəxr edirik. Azərbaycan televiziyasının Azərbaycan xalqının gələcəyinə böyük ümidlərlə, böyük nikbinliklə baxırıq. Gələcəyimiz gözəl olacaq. Azərbaycan televiziyası yaşayacaq və inkişaf edəcəkdir. Azərbaycan televiziyasına gələn yeni nəsillər Azərbaycan Milli Televiziyasını daha da yüksəklərə qaldıracaq və bunlar hamısı Azərbaycan Respublikasının dövlət müstəqilliyini inkişaf etdirəcək, Azərbaycan xalqının mənəviyyətini, elmini, mədəniyyətini, bütün nailiyyətlərini bütün dünyaya nümayiş etdirəcəkdir.